Balakənd sakini 2 yaşlı övlad, 5 övlad anası olan qadın icra hakimiyyətinin binası qarşısında aclıq aksiyasına başlayıb. Özü də 2 yaşlı övladı ilə birgə. Bu ürək ağrıdan aksiyaya ətrafdakılar biganə qala bilməyib. İcra hakimiyyətinin də öz mövqeyi var. Bu vəziyyəti dəyişəcəkmi? Hər halda süjeti izləyək, bundan sonra biləcəyik. Mirvari Mustafayevanın acınacaqlı vəziyyəti onu görən hər kəsi narahat edir. 5 evladından biri ruhi xəstə, digəri ürək qüsurlu olan Mirvari Mustafayevanın ailəsi bu çadıra sığınıb. Ailənin gəliri 120 manatlıq sosial yardımdan ibarətdir. Ərinin ara sıra fəhləli edib qazandığı qəpi quruşu isə xəstə uşaqlarına xərclədiyini deyən Mirvarinin bu vəziyyətinə rəsmi qurumlar laqeydlik göstərirlər. O isə çıxış yolunu dünəndən icra hakimiyyətinin qarşısında 2 yaşlı evladı ilə birgə aclıq aksiyası keçirməyi də görüb. Vəziyyətdə yaşayıram. Bu gün də meçiddən mən gedib çəmzibətindən araş oturub, meçidə vermişəm ki, bana kömək eləyim, mənim işıqımda da kəsirlər pis vəziyyətdə. Uşağa çörək almağa imkanım yoxdur, vadi vəziyyətdə həddindən çətindir. Çox pis vəziyyətdə yaşadığım üçün o adama araş etmişəm, gətirib vermişəm meçidə ki, bana kömək eləyir. Gəlin, baxın mənim vəziyyətimə, itliklə orada yaşama, torpağın üstündə yaşayıram. Qravatı bana xəstəxanadan doktor verdi, uşaq torpaqda yatırdı ya. O əvvəlcə aclığa başlaması barədə rəsmi ərizə yazaraq notariat kontorunda təsdiqlədib. Bundan sonra isə həmin ərizəni icra hakimiyyətinə təqdim edərək binanın qarşısında azyaşlı evladı ilə bircə aclığa başlayıb. Gün ərzində icra hakimiyyəti binası qarşısında ürək tutmaları olan azyaşlı evladı ilə qalmasına baxmayaraq, icra rəsmiləri ona yalnız bəd verməklə kifayətlənib. Rayon icra hakimiyyəti rəsmilərindən də nəhayət ki, məsələ ilə maraqlanan tapıldı. Kamera qarşısına çıxmaqdan imtina etsə də, Mirvari Mustafayevanı dinləyən icra başçısının müavini Azad Məhmədovun sözlərinə görə şikayətçiyə yaşadığı vəziyyət nəzərə alınaraq rayonun Şambul kəndində müvəqqəti sığınacaq üçün quraşdırılan evlərdən biri təklif olunub. Lakin Mirvari Mustafayeva həyətində tərəvəz məhsulları əkdiyini və ailəsini həmin məhsullarla dolandırdığını, həmin ərazidə isə torpaq sahəsi olmadığını əsas gətirərək ona təklif olunan müvəqqəti sığınacağa köçməkdən imtina edib. İcra rəsmisi həmkinin bildirdi ki, Mirvari Mustafayevanın yaşayış vəziyyəti nəzərə alınaraq ona dəfələrlə müəyyən yardımlar da olunub. Yaşadığı evin yenidən tikilməsi məsələsi isə rayonda 100-ə yaxın qəzalı vəziyyətdə olan evlərin inşasına başlanandan sonra mümkün olacaq. Bu qərar icra hakimiyyətinin dəyişməz mövqeyi kimi bizə təqdim olunsa da, bir ailənin bu cür acınacaqlı vəziyyəti rayonun baş qurumunu daha tez hərəkətə gətirməlidir.